Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən erməni mətbuatında özünü Qarabağ separatçılarının dövlət naziri elan edən Ruben Vardanyanın tutduğu vəzifədən azad ediləcəyi haqqında informasiya yayıldı. İddialara görə Artsağın hazırki daxili işlər naziri Karin Sarkisyan Vardanyanı əvəz edəcək. Rusiya Ruben Vardanyanın vəzifəsindən göndərilməsinə göz yuma bilərmi? Qafqaz Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Hasan Oktay Musavat.com-a bildirib ki, Qarabağda mübarizə sürətlə davam edir. Əslində Rusiya regionda kiçik problemləri qabartmaqla, buna diqqət çəkməklə Ruben Vardanyan üzərindən vaxt qazanmağa çalışır. Əgər Rusiya Vardanyanı Qarabağa göndərərkən əldə etmək istədiyi nəticəni qazanıbsa, onu başqasının əvəz etməsinə göz yuma bilər. Əks halda məsələni böyüdərək bölgədə mövcudluğunu davam etdirməyə çalışacaq. İstənilən halda Rusiya sülhməramlı qüvvələrin Qarabağda qalma müddətini uzatmaq üçün mövcud böhranları daim tətkiləyəcək.